Ramazan bayramı dünyanın bir çox yerində yüksək ab-havada qeyd olunur. Bir sıra ölkələrdə adətlər eyni olsa da bayramı fərqli keçirənlər də var. Kişilərin gözünə sürmə çəkməkdən tutmuş, dənizdə çimməyə qədər xüsusi ənənələri olan müsəlman ölkələri. Dünya müsəlmanlarının çoxşu ilə qarşıladığı Ramazan ayının ortaq fərzləri var. Oruç tutmaq, namaz qılmaq, bir-birinə kömək etmək. Azərbaycanla qardaş Türkiyənin Ramazan bayramı adətləri isə demək olar ki, eynidir. Hər iki ölkədə evlərdə əvvəlcədən bayram təmizliyi edilir və vəfat edən yaxınların məzarları, qohum-əqrabanın evləri ziyarət edilir. Lakin bununla belə Ramazan bayramının qeyd edilməsi müxtəlif mədəniyyətlərə görə fərqlilik təşkil edə bilər. Məsələn, İndoneziyada müsəlmanlar bayramı 3 fərqli ənənə ilə qarşılayırlar. Bu ölkənin Ramazanın əvvəl xüsusi təmizlənmə ritualları var. Padusan adlanan bu ənənəyə görə Yava adasının ətrafındakı müsəlmanlar bədənlərini göl, dəniz və çaylarda yuyurlar. Digər bir ənənə isə Niyekar adlanır. Ramazanı yeni bir başlanğıc dövrü kimi qəbul edən İndoneziya müsəlmanları artıq dünyada olmayan yaxınları üçün dualar edir, namaz qılırlar. Bayram axşamını əyləncəli edən başqa bir adət isə Vayant Golekdir. Bu şənliklərdə ənənəvi paltar geyinən kuklalarla tamaşalar hazırlanır. Pakistanın da Ramazan bayramı üçün bir çox rəngarəng ənənələri var. Bunlardan birincisi Chand Rahatdır. Bu zaman qadınlar bir araya gələrək əllərinə xına vurur, xoşbəxtliyi ifadə etmək üçün rəngli bilərziklər taxırlar. Pakistanda başqa bir adət isə iftar süfrəsi ilə bağlıdır. İftar süfrəsində xüsusi olaraq qızılgül ətirli içki, samosa və pakora adlanan qızardılmış yeməklər hazırlanır. Ramazan ayına xas olan bu ləzzətlərin həm şəfa verəcəyi, həm də Ramazan ruhu bunu daha çox hiss etdirəcəyi düşünülür. Livanda isə bu ay olduqca fərqli qeyd olunur. Ramazan ayı üçün məxsusi olaraq top atəşi edilir. Bu, özlüyündə dünyanın ən qədim adətlərindən biridir. Belə ki, 200 il əvvəl Misirin Osmanlı hökmdarı Xoş Cadam gün batışı zamanı topu sınaqdan keçirərkən təsadüfən atəş açıb. Halbuki cəmaat bunun iftar vaxtı olduğunu bildirmək üçün edildiyini düşünüb və bu yeniliyi çox bəyənib. O vaxtdan bəri davam edən ənənə bir çox yaxın şərq ölkələrində də tətbiq olunur. Bayramın ən gözəl keçirildiyi ölkələrdən biri də Misirdir. Çünki bu qədim Afrika ölkəsi elə bir o qədər də qədim Ramazan ənənələrinə malikdir. Adətlərə görə bayram gəlməmiş fanus adlı fənərlər, rəngli kağızdan bəzəklər və şarlar hazırlanır. Misirin hər küçəsini bəzəyən bu ornamentlərin bayramı daha canlı etdiyi düşünülür. Yəməndə Ramazan ayında kişilərin gözlərinə sürmə çəkməsi isə heç də təəccüblü deyil. Yəmənli kişilər əsrlərdir ki, Ramazan ayında Məhəmməd Peyğəmbərin gözünə sürmə çəkmə ənənəsini davam etdirirlər. Məhz bu səbəbdən bayram günü məscidlərin həyətində xüsusi olaraq bu işlə məşğul olanlara tez-tez rast gəlinir. Yəməndə Ramazan ayına xas olan digər bir ənənə isə evlərin rənglənməsidir. Kifayət qədər maddi imkan olan yəmənlilər evlərini rənglədiyi halda, nisbətən aşağı gəliri olanlarsa sadəcə divarlarını yumaqla kifayətlənməli olurlar.